Naxçıvana məktəbli forması gətirilməsinə qadağa qoyulub. Bu barədə gündəlik Naxçıvan məlumat yayıb. Məlumatda qeyd olunub ki, bazarlarda yalnız yerli Zümrüd Tekstil MMC-nin istehsal etdiyi formaların satışına icazə verilir. İddialara görə bu MMC yerli hakim ailə Talıbovların nəzarətindədir. Məlumatda bildirilir ki, yerli gömrük orqanları Naxçıvana gətirilən məktəbli formalarına müsadirə, ən yaxşı halda isə onların geri qaytarılmasını tələb edir. Bundan əlavə yerli tikiş sexlərinə də məktəbli və tələbə forması tikdirməyə qadağan olunub. Sakinlərin bildirdiyinə görə bu hal onları seçim imkanından məhrum edir və bahalığa səbəb olur. Naxçıvanda bir dəst məktəbli kostyumunun qiyməti ölçüsündən asılı olaraq 45-100 manat arası dəyişir. Tələbələr də xüsusi forma geyinməyə məcbur edilir. Bu formaların isə ən ucuzu 140 manata satılır. Naxçıvan şəhər sakini Arzum Məmmədov deyir ki, iki övladını geyimlə təmin etmək üçün ən azı 250 manat ödəyir. Şərur rayon sakini Ramazan Qurbanov isə övladlarına forma almaq üçün borc almağa məcbur olduğunu bildirib. Zümrüd Tikiş MMC-dən isə şikayətçilərin iddialarının əsassız olduğu bildirilib. Qeyd edək ki, bu MMC 2007-ci ildən Naxçıvan şəhərində fəaliyyət göstərir. Hazırda tikiş fabriki illik tələbata uyğun olaraq 100 mindən çox tələbə, şagird və müəllim vahid formaları bir o qədər köynək və yüngül ayaqqabı istehsal edib satır. Bundan əlavə, MMC hüquq mühafizə orqanları əməkdaşları, həkimlər və s. üçün vahid geyim formaları hazırlayır. MMC paltarlar üçün xammalı Türkiyədən alır.